Xəbər verdiyimiz kimi, dünən erməni hərbçilərin təxribatı nəticəsində şəhid olan Əliyev Natiq Yusif oğlu ilə Gəncə şəhərində vida mərasimi keçirilir. Vida mərasimində gərgin anlar yaşanıb. Belə ki, şəhid Natiq Əliyevin nəşinin Gəncəyə gətirilməsi zamanı qardaşının fəryadı ürək dağlayıb. Qeyd edək ki, şəhidimiz Gəncənin Şəhidlər Xiyabanında torpağa tapşırılacaq. Məlumat üçün bildirək ki, müddətdən artıq həqiqi hərbi xidmətdə olan Çavuş Natiq Əliyev ailəli olub, bir övladı var. Şəhidimiz Laçın və Kəlbəcər arasında düşmən təxribatının qarşısını alarkən şəhadət zirvəsini ucalıb. Allah rəhmət eləsin.